Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere may ayı en şanslı bürçleri hakta diyecek. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. Fortuna, uğur, şans ilahesi sizin tarafınızdadır ve mütlak kariyerada yükselmeye ve muhteşem neticelere nail olmağa kömek edecektir. Maliye xərclərinize ve gelir mənbələrinize nezaret edebilirsiniz. May ayı kariyera ideyalarınızı hayata geçirmek için en uğurlu vaxt olacak. Koçlar öz peşekarlığını gösterebilecek, bu hem onların maliye durumuna hem de hemkarları arasında nüfuzuna müsbət təsir edecek. Bu noktada bazı şeylerin sizi qani etmemesi yeni axtarışlara başlamağınıza sebep olabilir. Sizi hakikaten hoşbəxt edecek şeylerden gelir elde etmek için möhkəm adımlar atabilirsiniz. Yeni maliyyə başlangıcı için cesaret tapacağınız bir ay keçirəcəksiniz. Bütün aylarda işinizde uğurlu neticeler elde etmeye kömək edecek güç, enerji ve yaradıcılıkla dolu olacaksınız. May ayı sərfəli ve perspektifli təkliflerle zengin olacak, bu yaxşı dövrü kaçırmayın. Ancak dostluk ve biznesi bölüşmeye çalışın, çünkü iş kurmak isteseniz bu yaxınlarınızla birgə kazanç, güclü dostluk münasibetlerini poza bilər. Koç bürcü iqtisadi baxımdan ilin en şanslı bürcülərindəndir. Maddi kazançlarının artacağı bu dövrdə onları çox məhsuldar bir il gözləyir. Onlar yeni sərmayələr qoya və yeni sahələrdən pul qazana bilərlər. Onların mənəvi cəhətdən daha tam hiss edəcəkləri bir il olsa da, ötən illərin yorğunluğu indi sağalacaq. Buğa. Sizi əsl transformasiyalı ay gözləyir, keyfiyyət dəyişiklikləri egonuza təsir edəcək və fayda verəcək. Buğa yenidən doğulacaq. Yaxşı fiziki ve zihni inkişaflar yaşayacak buğalar hayat felsefelerini yeniden müeyyenleştirecekler. May buğa bürcünün sahneye çıkması ve parlaması için aydır. Onların çılgın enerjileri ortaya çıkacak ve yayın gelişiyle onların tolerant ve sevgi dolu tarafları ortaya çıkacak. Bu ayda tez tez hoşuma gelmir demeleri mümkündür. Bu bürc için may ayı maddi vəziyyətini yaxşılaşdırmaq için elverişli zaman kesimi olacak. Əlavə gelir imkanları daim ortaya çıkacak. Sadece onlardan istifadə etmək lazımdır. Başka sahələrdə büyük uğurlar olmasa da uğursuzluklar da olmayacak. 2023. ilin 16 may tarifiyle şans planeti olan Jüpiter bürcünüzü daxil olur. 16 may 2023, 26 may 2024 tarifleri arasında külünüzdən anga quşu kimi yeniden doğulacaksınız ve səmanın size təqdim ettiği şansı her zaman hissedeceksiniz. Evlenmek, ev almak, büyük bir eve köçmek, etrafınızda ad çıxarmak ve iş yerinizde uğur kazanmak için şans kapıları geniş açıldıkça bütün gözler üzerinizde olacak. Eğer bu enerjini düzgün istiqamətləndirebilseler, deyebilirik ki, onların elde edebilmeyeceği hiçbir şey yoktur. Değişikliklerden ve konfor zonasını terk etmekten korkmayın. Müeyyen edilmiş kayda ve prinsiplerinize bakmayarak işlerinizi büyütmek için güzel fırsatlar yaranacak. Keçmişle vidalaşmağın əsil vaxtıdır. Şiir. Həm şəxsi, həm də iş həyatlarında şir bürçlərini yeni başlıqlar gözləyir. Əksər hallarda olduğu kimi, əsas narahatlıqlar maliyyə ilə bağlı olacaq, uğursuz alışlar maliyyə itkilərinə səbəb ola bilər. Həm də şəxsi həyatınızda problemlər yarana bilər. Ancaq kənarda səbəb axtarmaq lazım deyil, hamısı sizin öz təşəbbüsünüzlə olacaq. Atacağınız addımları barədə iki dəfə düşünün ki, sonradan peşman olmayasınız, onlar cəmiyyətdə daha çox görünəcəkləri bir dövrə qədəm qoyurlar. Kariyera və iş həyatı yenidən qurulacaq. Uzun müddətdir planlaşdırdıqları yeni işə başlaya, pul qazanma yollarını dəyişdirə və mənbəyini dəyişə bilərlər. Qız. Qızlar uzun müddət risk etməli olduqları planlar qururlarsa, may ayının bunun üçün çox uyğun olduğunu söyləyə bilərik. Ətraflarında onlara yol göstərən, çox güvəndikləri, bələdçi kimi gördükləri insanlar varsa, sözlərinə arxalanaraq ilk addımı ata bilərlər. Bununla belə, digər tərəfdən şəxsiyyətlərinə güzəştə getməyi, işini təmin etməyi də laqeyd qoymayacaqlar. Ulduzlar may ayında qızlara ehtiyalı davranmağı məsləhət görür. Qızlar pis adam kimi tanınan şəxslərdən uzaq durmalıdırlar. Belə adamlar həm yaxın dostlar və həmkarlar, həm də yad insanlar arasında ola bilərlər. Şəxsi məlumatlar və planlarınızı xüsusən də tanımadığınız insanlarla paylaşmağa ehtiyac yoxdur. Fırıldaqçılıq qurbanı ola bilərsiniz, deyə bilərik ki, bu ay bəxt onların tərəfindədir. Onsuz da kariyer adamı olaraq təyin oluna bilən qız bürcləri bunu may ayında daha çox hiss edəcəklər. Siz gözəl xəyallar qurduğunuz prosesdəsiniz və bəlkə də bu xəyallara ən yaxın olduğunuzu hiss edirsiniz.
Ünsiyyətinizin güclü olacağı bu dövrdə böyük əlaqələr əldə edə bilərsiniz, dəyər mühakimələrinizi yenidən nəzərdən keçirə bilərsiniz. Ancaq bundan qorxma. Bu sorğulama prosesi sizin üçün yaxşı olacaq. Bunu indi dərk etməsəniz belə gələcəkdə bu qərarı verdiyimə görə sevinirəm deyəcəyiniz nəticə çıxara bilərsiniz. Tərəzi. Hörmətli tərəzilər, siz hakim planetinizin son dərəcə aktiv olacağı bir vaxtdasınız. Bu bürcün nümayəndələri özlərində güc hiss edəcəklər. Bu bürcün nümayəndələri özlərində güc artımı hiss edəcəklər. Enerji artımı tamamlanması lazım olan köhnə işlərin qayğısına qalmağa kömək edəcək. Amma taleyin köməyinə baxmayaraq, öz gücünüzü çox da yüksək qiymətləndirməyin. Bütün vəzifələri bir anda öhdənizə götürməyiniz lazım deyil, onları tədricən həll etmək daha yaxşıdır. Əks halda məyusluq yaşayacaqsınız, enerjiniz köhnə işləri yoluna qoymağa kömək edəcək. İşinizdə hər şeyi qaydasına salarkən sağlamlığınıza laqeyd yanaşmamalısınız. Müayinələrinizi unutmayın. 2023-cü ildə az qala ən şanslı bürclərdən biri olan tərəzi may ayında da çox şanslıdır. Tərəziləri maliyyə baxımından daha yaxşı günlər gözləyir. Yemək vərdişlərinizi nizamlamaq özünüzü daha yaxşı hiss etmənizə səbəb olacaq. 10 maydan etibarən Merkurinin dövrü möhtəşəm planlarınıza düzəlişlər edəcək. Oxatan. May ayı yaradıcı insanlar üçün əlverişli dövrdür. May ayı yaradıcı insanlar üçün əlverişli dövrdür. Ulduzlar oxatanlara tam potensiallarını reallaşdırmaq istiqamətində kömək edəcəklər. Bəlkə də hansısa bir hobbinizi qazanc mənbəyinə çevirəcəksiniz. Amma bütün maliyyə hədəfləri ciddi planlara istinadla əldə edilə bilər. Plansız cəhdlər uğursuzluq gətirə bilər, ulduzlar oxatanlara tam potensiallarını reallaşdırmaq istiqamətində kömək edəcəklər. Bəlkə də hansısa bir hobbinizi qazanc mənbəyinə çevirəcəksiniz. Amma bütün maliyyə hədəfləri ciddi planlar qurmaqla əldə edilə bilər. Plansız cəhdlər uğursuzluqla nəticələnə bilər. Oğlaq. Uzun və çətin illərdən sonra həqiqətən dərindən ah çəkdiyiniz bir dönəmə qədəm qoyursunuz. May ayı oğlaqlar üçün həyatın bir çox sahələrində, karyeradan tutmuş sevgiyə qədər uğurlu olacaq. Oğlaqlar çətin bir il keçirdilər. İmtahan kimi bir ildən sonra onlar hiss edə bilərlər ki, nəhayət işlər öz yolundadır. May ayında isə onlar zəhmətlərinin qarşılığını hiss edə biləcəklər və nəhayət çoxdan istədiklərini əldə edə biləcəklər. Ulduzlar bütün məsələlərdə, xüsusən də tanımadığınız insanlarla münasibətlərdə diqqətli olmağı tövsiyə edir. Bu ay xəyanətin və gizli niyyətlərin qurbanına çevrilə bilərsiniz. Çətinliklər təkcə işdə deyil, evinizin divarları arasında da gözləyə bilər. Bəlkə də sevdiyiniz bir adamla həftələrlə davam edəcək bir fikir ayrılığı yaranacaq. Amma münasibətlərə hərarətin qayıtması sizdən asılı olacaq. Güzəştə getməyə hazır olun. Oğlaqlar üçün çətin günlərin verdiyi dərslərdən istifadə edərək bir çox üstünlüklər qazana biləcəkləri bir ay olacaq. Emosiyalarınızın, yaradıcılığınızın inkişaf etdiyi bir aya qədəm qoyursunuz. Hətta bəlkə də itirdiyiniz sevinci tapa bilərsiniz. Xüsusilə də son illərdə yaxşı stabilliyini qoruyub saxlayan və uzun yol qət edən oğlaqlar indi bu may ayında nəyə sərmayə qoyacaqlarını düşünə bilərlər. Sizi çoxlu telefon zəngləri və e-mail trafikinin gözlədiyini deyə bilərik. Əkdiyiniz məhsulu biçəcəyiniz xoş bir ay olacaq, özünüzə meydan oxumaq çətin bir proses ola bilər. İstəklərinizə çatmaq üçün gözlərinizi qaralda bilərsiniz. Sizə yetər ki, bu dövrü axın tərəfindən sehirlənmədən, ən əsası isə sonradan peşman olacağınız şeylər etmədən, ətrafınızdakıları incitmədən keçin. Dolça. Dolça bürcləri yeni ev ala, daha böyük evə köçə bilərlər. Mayın 16-dan etibarən şans planeti olan Jupiter sizi kariyera həyatınızda ulduz kimi parlayacaq. Bu sahədə yenidən doğuş hiss edə bilərsiniz. Yay fəslinin ilk günlərini gətirən may ayı sakit keçəcək, sizin üçün heç bir xoşa gəlməz hadisə ehtimal edilmir. Bununla belə, heç bir xoş sürprizlərə də arxayın olmayın. Zamanın əlverişli ab havasından bəhrələnib çoxdan gözlənilən istirahət tətilinə çıxa bilərsiniz. Ailə üzvlərinizin əhatəsində səfərlər də yaxşı alınacaq, gözlənilməz yerlərdən gələn layihələr və qazanclarla nə qədər şanslı olduğunuzu anlayacaqsınız. Uzun müddətdir tək qaldığınızı anladığınız bir proses keçmiş ola bilərsiniz və may ayı ilə birlikdə tali planınızdakı insanla qarşılaşacaqsınız. Dolça bürclərinin bu dövrdə etdiyi investisiyalar çox qalıcı olacaq. Balıq.
Balıklar son bir ayda özünü təcrid olunmuş və əlaqədən kənar hiss etmiş ola bilər. Bununla belə, may ayında onların məşhur enerjilərini və müsbət perspektivlərini bərpa etdiklərini söyləyə bilərik. May ayında öz imkanlarınızı reallaşdırmaq ehtiyacını hiss edəcəksiniz. Bu impulsu söndürməyə ehtiyac yoxdur, onun ardınca gedin. Nəticədə şəxsi həyatlarını yaxşılaşdırmaqla yanaşı, maraqlı layihələrdə iştirak edə biləcəksiniz. Əsas odur ki, prioritetləri düzgün təyin edin. Ayın sonunda öz davranışınızdan məmnun qalacaqsınız. Venera və Marsın sıx emosional açıqlığı sayəsində onlar öz emosional tərəfləri ilə daha uyğunlaşa bilirlər. Bu mənada yetkinləşib nə istədiklərinə qərar verə bilirlər. May ayı balıqlar üçün bu məsələləri müzakirə etmək və bir nəticəyə çatdırmaq üçün doğru zamandır. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.